Her vaxtınız xeyir olsun YouTube kanalı izleyicilerim. Sizi salamlayıram. Kanalımıza hoş gelmişsiniz. Sabunçu rayonu Zabrat qəsəbəsində 307 nömrəli məktəbə 2 dəqiqəlik yaxın, yola yaxın, 2 sot torpaq sahəsində yerləşən 4 otaqlı, 6 qarajlı həyət evi satışa çıxıb. Həyət tam ötdaşla döşənmişdir. Həkim üçün yer qoyulub. Mərkəzi kanalizasiya sistemi var. Suyu, qazı işığı daimidir. Həyətin işıqlandırması var. 6 qarajlıdır gördüyünüz kimi. Qarajını sizə göstereyim. Təmirlidir. Qarajı bu cürdür və köməkçi otaqları var. Əşyalarınızı yığa bilərsiniz. Kombi otağıdır. Gir yaşadı bu ev. Evin arxa hissəsi bu cürdür. 10 daş kürsü də tikilmişdir. Çox gözəl bir məhlədə yerləşir. Keçir evin içinə. Koridor. Gördüyünüz kimi mebel qoyulub. İşlik sistemi kombidir. Qapları Avropa qaplarıdır. Solda başda bir yataq otağı yerləşir. 120 kvadrat metrdən ibarətdir bu ev. Dairə bir şəkildə qaşadaşla dikilmişdir. Keçir evin ikinci yataq otağına. Ölçüləri normaldır. Və sanitar qovşağı ayrı-ayrılıqdadır. Hamamla bir yerdə. Sağdakı sanitar qovşağıdır. Aksuarları quraşdırılıb, işlək vəziyyətdədir. Soldakı da hamamda bu cür aksuarlar quraşdırılıb. Evin qiyməti 95 min manatdır. 95 min manat. Koridor bu cürdür gördüyünüz kimi. 4 otaqdan ibarətdir. Bir dənə dedisko otaqdır belə. 3-cü yataq otağıdır. Və 4-cü mətbəxdir bu cür gördüyünüz kimi. Mətbəx mebeli quraşdırılıb. Reşotkalar vurulub. Suyu, qazı, işığı daimidir. Hər bir şəraiti var. Məktəbə çox yaxındır. Çox yaxşı bir yerdə yerləşir. Tələsin, qalan evdir. İndicə satışa çıxıb və təcili satırıq yəni buranı. Evin zalıdır. Bu cür gördüyünüz kimi. Evin zalıdır. İnterneti var. Pərdələr də vurulub. Dairə bir şəkildə qoşadaşla dikilmişdir. Oturmuş evdir. Yeri çox gözəl yerdir. Burada hər adam ev ala bilmir. 307 nömrəli məktəbin yanında. Kim almaq istəyirsə bizlə əlaqə saxlasın. Kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm. Təcili satılır. Yenicə satışa çıxıb. Qalan ev deyil. Kim istəsə zəng vursun.